Siyasi məhbus Salih Rüstəmli 39 gündür Şazlı aksiyası keçirir. O, 2 gündür ki, quru azlığa keçib. Salih Rüstəmlinin qardaşı, AXCP üzvləri və ictimai fəallar onun azadlığa buraxılması tələbi ilə azlıq aksiyasına qoşulublar. Azlıq aksiyasına başlamaq səbəbimiz Salih Rüstəmlinin artıq 38 gündür azlıq aksiyası keçirilməsidir. Bilirsiniz ki, bu günlər Salih Rüstəmli artıq quru azlığa başlayıbdır və həyat təhlükəsi var. Ona görə də artıq biz ictimai fəallar olaraq düşünürük ki, Salih Rüstəmli azad olana qədər bizlər də artıq hər hansı bir tətbiqələ əl atmalıyıq. Aksiyalar da keçirildi. Sosial şəbəkələrdən, hətta Amerika Dövlət Departamentindən də Salih Rüstəmli azadlıq tələb olundu. Avropa Parlamentindən də. Azərbaycanda xeyli ictimai fəallar, yazıçılar, şairlər. Amma bu hakimiyyət heç kimə nə sözünə qulaq asır, nə kiməsə də hörmət edir. Biz məni şəxsən heç kim məcbur eləmir. Öz istəyimlə mən aclıq aksiyasına başlayıram. Bu gündən Salih Rüstəmli azadlıq tələb eləyir. Salih Rüstəmli yoldan keçən insandır. İnsan Azərbaycanın uğrunda canını qoyub ortalığa. İçimizdə bir ümid var. İnşallah o ümid Salih bəyin azadlığa çıxmağı ilə nəticələnir. Hara qədər gedə biləcəyik, direniş göstərə biləcəyik, göstərəcəyik Salih bəyə. Təəssüf ki, bu məqama gəlib çıxmalı deyildi. Biz məcbur qoşulmamışıq. Könüldən qoşulmuşuq. Sona qədər də Salih bəyin arxasındayıq, sona qədər də gedəcəyik. Aksiyacılar Salih Rüstəmli azad olunana qədər aksiyanı davam etdirəcəklərini deyiblər.